Diplomatiya siyasi maraqların təmini sənətidir. Maraqların düzgün təmin olunması isə əsl sənətkar işidir. Diplomatiya sənətində peşəkar və səriştəsiz olanlardan danışacaq. Yaxın əyləşin. Salam əziz və dəyərli tamaşaçılar. Qeyd etmək lazımdır ki, aprelin əvvəli artıq bir neçə ildir ki, Azərbaycanda 4 günlük müharibə ilə xatırlanır. Və aprel döyüşləri Azərbaycan xalqının tarixinə qızıl hərflərlə yazıldı. Eləcə də vətən müharibəsinə gedən yolun ilk başlanğıcı idi. Çünki 1994-cü ildə Bişkekdə imzalanmış protokoldan sonra ən şiddətli döyüşlər idi və Azərbaycan burada bir sıra üstünlüklər əldə elədi. Söhbət heç strateji hakim yüksəkliklərdən, işğaldan azad olunan torpaqlardan və qələbədən getmir. Söhbət erməni ordusu ətrafında yaradılmış mifin darmadağın olunmasından, Ermənistan ordusunun acınacaqlı vəziyyətindən, orduda hökum sürən hərc-mərclikdən, daha sonra isə generalların həbsindən, Müdafiə Nazirliyinin demək olar ki, bütün korpusunun istifa verməsindən və hakimiyyət dəyişikliyindən gedir. Azərbaycan vətən müharibəsinə gedən yolda aprel döyüşlərini hər zaman xatırlayır və əgər bir dövlətin ərazi bütövlüyü və suverenliyi təhdid altında olursa, işğal olunursa, onun müstəqilliyi və azadlığı da şübhə altında qalır. Azərbaycan məhz aprel döyüşlərində qazanılan qələbə ilə böyük bir yol keçdi. Eləcə də 2016-cı ilin aprelin əvvəlində olan döyüşlərdə Azərbaycan ordusu öz peşəkarlığını bir daha bütün dünyaya göstərdi. Eləcə də bir sıra üstünlüklər həm də Ermənistan ordusunda qida, ərzaq təminatı, mal material çatışmazlığını da aydın şəkildə göstərdi. Həmən dövrdə Seyran Ahanyan istifa verdi. Ardınca isə 2018-ci ildə Serj Sarkisyan da istifa verməyə məcbur oldu. Azərbaycan ordusu aprel döyüşlərində qazanılan zəfərdən sonra 2000 hektar torpağı işğaldan azad elədi. Ardınca Naxçıvan Əlahiddin Qoşun ordusu günlük əməliyyatını uğurla icra edərək 11 min hektar torpağı işğaldan azad elədi. Və addım-addım biz böyük qələbəyə doğru gedirdik. 2018-ci ildə Bakıda Azadlıq Meydanında olan təntənəli paradda Ali Baş Komandan İlham Əliyev bildirmişdi ki, aprel döyüşlərində və günlük əməliyyatında qaldırılan Azərbaycan bayraqları nümayiş olunur və gün gələcək Şuşada qaldırılan bayraq Azadlıq Meydanında nümayiş olunacaq. Cənab Prezident verdiyi sözü yerinə yetirdi və 2020-ci ilin 10 dekabr tarixində Zəfər paradında Şuşa üzərində qaldırılan bayraq Azərbaycan xalqına və bütün dünyaya nümayiş olundu. Azərbaycan vətən müharibəsində nəinki Ermənistanla savaşdı, eləcə də onun himayədarları ilə savaşdı və qalib gəldi. Bugün də bu savaş davam edir və artıq vətən müharibəsinə qədərki dövrdə, 27 sentyabrdan öncəki proseslərdə özlərini maskalanmış kimi aparan, açıq oyun etməyən dövlətlər bugün açıq mübarizə aparır və biz bu açıq mübarizəyə də hazırıq və bugün bu mübarizəni də böyük uğurla davam etdiririk. Aprel müharibəsini biz hər zaman xatırlayacağıq, çünki məhz Cocuq Mərcanlıda Şuşada olan məscidin prototipi salınmışdı. Bugün biz həmən məscidə gedib ibadətlərimizi edə bilirik və bu müqəddəs Ramazan bayramında yenə də Azərbaycana uzanan əllər vardır. Bu müqəddəs ayda da İslam dəyərlərini, mənəvi bizim irsimizi heçə sayan bəzi məkirli qüvvələr vardır. Bundan da danışacaq. Bəli, Azərbaycanın ordusunun bugünə qədər etdiyi əməliyyatlar deyərdim ki, əldə olunan strateji uğurlar baxımından bir-birinin ardıdır. Həqiqətən də bugün Azərbaycan ordusunun sahədə əldə etdiyi uğurlardan da və əldə olunan nəticələrdən də biz belə qənaətə gəlirik ki, Azərbaycan ordusu və diplomatiyası bütün bu prosesləri sanki zərgər dəqiqliyi ilə hesablayıb və addım-addım irəliləmə strategiyasını tutubdu və əlbəttə ki, ən prioritet prinsip Azərbaycan ordusunun əskərlərimizin minimum itki ilə, ümumiyyətlə itki olmadan bu irəliləyişləri təmin etməsi, haqlı maraqlarını
təmin etməsi, həyata keçirməsi və əlbəttə ki, Azərbaycanın beynəlxalq hüququnu da təmin etdiyi ərazi bütövlüyünü təmin etməsi ilə bağlıdır. Bugün də bir müddət öncə Laçın yoluna paralel olaraq, Laçın yolunda artıq Azərbaycanın nəzarət imkanlarının qurulmasından sonra demək olar ki, qarşı tərəf sülhməramlılarla birlikdə Laçın yoluna paralel olan torpaq yollardan qeyri-qanuni daşınmaların həyata keçirilməsi üçün istifadə etmişdi. Bu artıq Azərbaycanın beynəlxalq camiyada da qarşı tərəfin diqqətinə çatdırmaq istədiyi prinsiplərin bir daha informasiyaların bir daha bariz nümunəsi idi ki, Laçın yolu heç də humanitar məqsədli istifadə üçün nəzərdə tutulmayıb qarşı tərəfdən, hərçənd ki, Azərbaycan bunu yalnız humanitar məqsədli istifadə üçün qarşı tərəfin istifadəsinə verməsinə rəğmən və onların torpaq yolundan qeyri-qanuni istifadəsi də bir daha, ümumiyyətlə istifadə etməsi bir daha məqsədin sadəcə qeyri-qanuni malların, əlbəttə ki, hansı məhsullardan söhbət gedir, sadəcə resursların daha da artırılması, separatçıların sayılarının artırılması kimi məsələlərdən burada söhbət gedə bilər ki, bir müddət öncə Sarıbaba yüksəkliyində Azərbaycan ordusunun nəzarətinin təmin olunması da və nəticə itibarilə orada əldə olunan minalar da göstərdi ki, söhbət hansı daşımalardan gedir, 2021-ci ilin istehsal olunan minaların tapılması artıq hansı daşımaların getməsi haqqında bariz bir sübut oldu və ən sonda ordumuzun cəsur əməliyyatları nəticəsində Cağazur və Zabux kəndləri arasında olan strateji yüksəkliklər, hakim yüksəkliklər belə deyərdim ki və strateji yollar eyni zamanda sərhəd yanı bölgələrdəki yollar da eyni zamanda nəzarətə götürüldü və Ermənistanla Azərbaycan arasında olan şərti sərhəd bir növ təmin, yəni nəzarət, həmin şərti sərhədə nəzarət təmin olunmuş oldu. Eyni zamanda həm köhnə Laçın yolu, həm də yeni Laçın yolu üzərində Azərbaycan ordusunun nəzarət imkanları da təmin olunmuş oldu. Burada eyni zamanda Sarıbaba dağının şimal-şərqində yerləşən yüksəkliyin də belə desək, nəzarətə götürülməsi nəticəsində artıq Xankəndi Xəlfəli Turşusu yoluna tam olaraq nəzarət ələ götürülmüş oldu. Az öncə mən çıxışımda dedim ki, bu əməliyyatlar bir-birinin sanki ardıdır, yəni nəticələri bizə gəl qiymətləndirsə. Baxın, bugün Sarıbaba dağından danışırıqsa biz, Sarıbaba yüksəkliyinin əldə olması Fərrux əməliyyatı zamanı bu yüksəkliyə nəzarət əldə olunmuşdur və bugün həmin yüksəkliyə nəzarətin əldə olunması sayəsində Azərbaycan ordusu digər uğurlu əməliyyatlarını da həyata keçirə bilir. Digər məntəqələrdə də artıq hakim yüksəkliklərdə özünün nəzarətini təmin edə bilir ki, bu da artıq deyərdim ki, qarşı tərəfə, yəni söhbət separatçılardan gedir, onları maliyyələşdirən Ermənistandan, eyni zamanda dolayı yolla havadarlıq edən Rusiyadan və digər qüvvələrdən gedir ki, artıq onların tam olaraq Azərbaycan tərəfi nəfəsliyini daraltmaq üzrədir və onların üç tərəfli bəyanatın prinsiplərini yerinə yetirməkdən başqa bir yolunun qalmaması deməkdir. Elə yeni əldə etdiyimiz məlumatlara görə Şuşada iki kəndin azad olunması ilə də bağlı biz məlumatlar əldə etdik. Bu, artıq onun göstəricisidir ki, Azərbaycan ordusu addım-addım irəliləyir və Cənab Prezident İlham Əliyevin bir müddət öncə çıxışı zamanı 2023-cü ilin ermənilər üçün, Ermənistan üçün son şans ilə olacağı ilə bağlı ifadələri, bəyanatı da göstərdi ki, ümumiyyətlə, Prezident İlham Əliyevin çıxışlarında ifadə etdiyi heç bir argument yersiz, belə desək, yəni söz xətrinə deyilən ifadələr deyil və hər birinin biz zamanı gəldikcə həyata keçməsinin dəqiqliklə icra olunmasını şahid oluruq ki, elə həmin bəyanat da artıq bu 2023-cü ildə ard-arda bizim ordumuzun əldə etdiyi nailiyyətlər də bunu göstərir ki, həqiqətən də bu il artıq ermənilər üçün sonuncu ildir və biz artıq ən əsas problem Laçın yolu üzərində nəzarət edir ki, az öncə danışdığımız məsələlər, atılan addımlar birbaşa olaraq Laçın yolu üzərində bütövlükdə nəzarət imkanlarının təmin olunmasıdır ki, ən son addımda nəzarət postunun quraşdırılması ilə nəticələnəcək. Artıq əldə olunmuş yüksəkliklərdə ondan çox nəzarət postu quraşdırılıb və yerdə qalan əsas problemlərdən biri də mina məsələsidir. Çünki ötən gündə mina terrorunun qurbanı bir Azərbaycan Talış kəndində Azərbaycanlı hərbiçi mina terrorunun qurbanı oldu. Artıq 200-dən çox şəxs mina terrorunun qurbanına çevrilib bu müddət ərzində, yəni söhbət üç tərəfi bəyanatın imzalanmasından sonra da ki müddətdən gedir. Və əlbəttə ki, Ermənistan tərəfi bugünə qədər üzərinə götürdüyü bütün öhdəlikləri, 30 ili dövrdə də biz bunu gördük və bəyanatın imzalanmasından sonra da bütün üzərinə götürdüyü öhdəliklərdən yayınma cəhdlərinin şahidi oluruq ki, bu
ötəriklərdən biri də mina xəritələrinin verilməsi ilə bağlıdır. Hərçənd ki, bu məsələ yalnız Azərbaycanın tələb etdiyi məsələ deyil, bu bütövlükdə beynəlxalq konvensiyaların təsbit etdiyi bir məsələdir ki, məsələn, piyada əleyhinə minaların bastırılması özü bütövlükdə 1999-cu ildən qüvvədə olan Ottawa konvensiyasının prinsiplərinin pozulması deməkdir. Çünki həmin konvensiyanın ehtiva etdiyi müddəalara görə ümumiyyətlə piyadalar əleyhinə minalar bastırılmamalı və müharibə dövründə bastırılan minaların xəritəsi mütləq şəkildə müharibə bitdikdən sonra qarşı tərəfə təhvil verilməlidir. Amma biz öz üzərimizə götürdüyümüz öhdəliklər qarşılığında Ermənistan tərəfindən mina xəritəsini tələb etdiyimiz halda onların bizə təklif etdiyi, təqdim etdikləri xəritələrin düzgünlük payı sadəcə 25%-dən ibarət olmuşdur və yaxud da bəzi bölgələrlə bağlı ümumiyyətlə onların əllərində xəritənin olmaması ilə bağlı bir arqument irəli sürürlər. Əlbəttə ki, digər arqumentlər kimi bu arqumentdə də tamamilə absurd bir informasiyanın biz şahid oluruq. Çünki bu cür minaların bastırılması deməzdim ki, qeyri-peşəkar şəxslər tərəfindən icra olunur və əlbəttə ki, peşəkar insanların etdiyi bir əməliyyatdır və peşəkar insanlar mütləq ki, həmin bastırdıqları minaların xəritələrini də əldə eləməyə çalışırlar. Çünki bu, onların yalnız qarşı tərəfə təqdim olunmaq üçün deyir, onların özlərinin də döyüş əməliyyatları zamanı, deyək ki, ordunun hərəkətlənməsi, bir bölgədən başqa bir yerə hərəkəti zamanı, öz təhlükəsizliklərinin təminatı üçün bu xəritələr hazırlanır. Və əlbəttə ki, bu cür qeyri-peşəkar addımın atılması mümkünsüzdür. Düşünürəm ki, sadəcə olaraq azərbaycanlıların bölgəyə qayıdışının qarşısını almaq məqsədi ilə. Çünki artıq qayıdış üçün bütün imkanlar Azərbaycan tərəfindən həyata keçirilib, həm ordu öz üzərinə götürən öhdəlikləri yerinə yetirib, davam edir yerinə yetirməyə, eyni zamanda infrastruktur layihələri ilə də bağlı olduqca ciddi addımlar atılır və yerdə qalan tək məsələ artıq azərbaycanlıların öz tarixi dədə-baba torpaqlarına qayıtmasıdır ki, bu da ermənilərin məlum mina terroru sayəsində gecikdirilmiş olur qarşısının alınması ilə biz qarşı-qarşıyayıq, belə deyərdim ki. Əlbəttə ki, dediyim kimi, Azərbaycan artıq bütün spektrlərdə ciddi uğurlar əldə etməkdədir, strateji addımlar atmaqdadır və biz bu uğurları həm də, deyərdim ki, xalqla hakimiyyət birliyi sayəsində əldə etdik. Az öncə siz elə aprel döyüşlərindən də danışdınız. Bütün bu əməliyyatlar da göstərdi ki, ən birincisi, Azərbaycan xalqı öz torpaqları uğrunda mübarizə apardığı üçün bu cür cəsarətli mövqeni ortaya qoymağı bacardı. İkincisi də Azərbaycan hakimiyyəti ilə Azərbaycan xalqı arasında bir yumruq kimi birlik vardır və biz bunu dəmir yumruq formasında elə qarşı tərəfə ermənilərin başına vurmağı bacardıq. Amma Ermənistan tərəfində digər problemlərlə yanaşayan Azərbaycanla paralellər aparsaq, digər sahələrdə problemlər olduğu kimi ordu ilə hakimiyyət arasında, xalqla hakimiyyət arasında birliyin olmamasının biz bugün şahidi. Ümumiyyətlə, fərarilərlə bağlı elə ötən müddətdə Anna Akopyanın verdiyi açıqlamalar, 11 min fərarinin olması elə, halbuki Anna Akopyandan bir müddət öncə cənab prezident də çıxışı zamanı Ermənistan tərəfində fərarilərin sayı ilə bağlı bir statistikanı da təqdim etmişdi. Və artıq rəsmi deyə biləcəyimiz şəxs tərəfindən də bu rəqəmlərin ifadə olunması bütövlükdə Ermənistan cəmiyyətinin, siyasi sisteminin, ordu ilə hakimiyyət, xalqla hakimiyyət arasında olan münasibətlərin göstəricisi olmaqla yanaşı, digər bir arqumenti də bizim üçün sərgiləmiş olur ki, xalq bu problemdən bezir və başqa bir ölkənin torpaqları uğrunda ölmə getmək istəmir. Bəli, doğrudur və sizin haqqında söz etdiyiniz Şuşanın kəndlərini mən dinləyicilərimizə çatdırmaq istəyirəm. Allah qullular və zaman pəyəsi kəndləri bugün Azərbaycan ordusunun nəzarətindədir. Bu barədə Müdafiə Nazirliyinin məlumatı var. Bu çox sevindirici bir məqamdır. Elə bizim verilişimiz başlayanda bu xəbəri aldıq. Təbii ki, ordumuzun hər bir uğuru bizi bir vətəndaş olaraq, ekspert olaraq çox sevindirir. Və təbii ki, Azərbaycan ordusu bugün dünyada müqayisə olunan ordular sırasındadır. Bu da bizi çox sevindirir. Və çox tez-tez Forbes jurnalında bu barədə danışılır. Hərçənd ki, Forbes daha çox iqtisadi ağırlıqlı bir jurnaldır, amma Rusiya-Ukrayna müharibəsinin yaratdığı bir mənzərə tez-tez Qarabağ müharibəsi ilə bağlı paralellər aparmağı zəruri edir. Və xatırlayıram ki, məqalələrin birində qeyd olunurdu ki, Azərbaycan ordusu tanklardan artilleri kimi istifadə edirdi və daha çox köhnə tankları artilleriya
zərbəsi kimi qarşıdakı maneələri görürdü. Və eyni məsələ bugün daha çox Rusiya-Ukrayna müharibəsində tətbiq olunur və yaxud buna dair çağırışlar edilir. Hərbi ekspertlər bu barədə düşünürlər. Azərbaycan isə bunu etdi və qələbə qazandı döyüş meydanında. Dərsliklərə düşəcək bir taktika ilə həyata keçirdi. Sözsüz ki, yəni bu hər bir Azərbaycanlı üçün qürur verən bir məsələdir. Şəhər döyüşlərini aparmaq çox çətindir və Şuşa əməliyyatı şübhəsiz ki, dünyanın hərb tarixinə düşüb və bugün hətta Amerika Birləşmiş Ştatlarının hərbi beyin mərkəzlərinin nümayəndələri də bu əməliyyatı araşdırırlar, Şuşaya gəlirlər, etiraf edirlər, tədqiqatlar aparırlar. Biz bunu yəni sözdə demirik, yəni Azərbaycana təşrif buyuran Şuşaya gedən Amerikalı tədqiqatçılar bunu sübut edirlər. Eyni zamanda ötən həftə mühüm qlobal bir hadisə demokratiya sammiti ilə bağlı idi. Və demokratiya sammitində artıq ikinci ildir ki, Ermənistanın baş naziri Nikol Paşinyan iştirak edir. Ötən verişdə də biz demokratiya sammiti öncəki dövlətlərin burada iştirakını müzakirə elədik. Maraqlıdır ki, Macaristan kimi, Türkiyə kimi dövlətlər burada iştirak etmirdi. Gürcüstan prezident qismində iştirak edirdi. Bu, Qafqazda, eləcə də dünyada bölücü xətlər, ayrıcı paralellər aparmaq niyyətindən xəbər verir. Və Amerika Birləşmiş Ştatları bugün dünyada yeni dünya nizamının qurulması, transformasiyalar, bir qütblü dünyaya keçmək, Rusiyanı tükəndirmək, sanksiyalar tədbiq etməklə qarşıdakı hədəfdə Çinə qarşı mübarizəni aktuallaşdırmaq kimi bu cür fikirləri var. Amma bu demokratiya sammitini biz sadəcə olaraq demokratik dırnaqarası dövlətlərin bir klubu, platforması kimi nəzərdən keçirməməliyik. Burada maraqlıdır ki, Bidenın çıxışında avtoritar dövlətlər, korrupsiyanın qalxması, avtoritar dövlətlərlə əməkdaşlıq edən bəzi dövlətlər və s. məsələləri vardır. Amma bunu heç kim inkar eləmir, belə bir mənzərə vardır. Amma maraqlıdır ki, bütün o sadalanan fikirlər, seçkilərin saxtalaşdırılması və s. elə hamısının altında elə Bidenın özünün adı var, imzası var. Bilirsiniz ki, Trumpla çox qalmaqallı və seçkilər prosesində müdaxilə olunan məsələlər nəticəsində o qalib gəlmişdi. İkinci tərəfdən korrupsiya haqqında danışır, amma korrupsiya qalmaqallarında da bugün elə Amerika Birləşmiş Ştatlarının adı hallanır. Və Avropa İttifaqının əgər vice spikeri, bir qrup deputatları bugün məhz rüşvət qalmaqalına görə saxlanılırsa, istintaq davam edirsə, bu da elə qərb ictimai dairələrində bu korrupsiyanın nə qədər dərin ayaq açdığından bir nümunədir. Eyni zamanda burada avtoritar dövlətlərin rəhbərlərinin də dəvət alınması daha çox Amerika Birləşmiş Ştatlarının öz geostrateji maraqlarından bütün dünyaya yanaşmasının göstərsidir. Bir rəqəmlərə nəzər salmaq istəyirəm. Əgər 2021-ci ildə 3 qeyri demokratik dövlət burada sammitdə iştirak edirdisə, 2023-də bu dövlətlərin sayı 8-ə çatdı. Yəni, Ekvador, Malavi, Tanzaniya kimi dövlətlərin burada iştirakı fonunda biz görürük ki, Türkiyə iştirak eləmir. Və Türkiyədə məlum prezident və parlament seçkiləri may ayında keçiriləcək. Bu, hazır ki, Türkiyə iqtidarına qarşı, AKP-yə qarşı olan bir dirənişdir Vaşinqton tərəfindən. Bunu da biz ayrıca mələ gəlir ki, bir amil kimi dəyərləndirməliyik. Amma demokratiya sammitin içində bir sıra ABŞ-ın özünün super gücə çevrilmək yönündə demokratiya pərdəsi adı altında qeyri-hökumət təşkilatları ilə müxtəlif dövlətlərin daxili işinə qarışmaq, vətəndaş cəmiyyəti və siyasi pluralizm pərdəsi altında burada müxtəlif fikirlər irəli sürmək, müxtəlif inqilabları maliyyələşdirmək və bunun üçün çox səxavətli büdcələr ayırmaq niyyətini biz xüsusilə sezirik. Eləcə də NED-in bu National Endowment for Democracy-nin xüsusilə post-sovet məkanında yenidən ayaq açması, USAID kimi təşkilatın yenidən aktivləşməsi, müxtəlif siyasi proseslərə cəlb olunması aydın şəkildə özünü göstərir və bu da onu deməyə əsas verir ki, Azərbaycan da daxil olmaqla bir sıra dövlətlərdə artıq bu cür işartılar müəyyən olunur. Yəni, biz bugün prosesi hara doğru getdiyini bildiyimiz üçün bu fikirləri söylüyürük və heç də demokratiya sammitində
Biden öz Amerika Birleşmiş Ştatlarının maraqlarından çıxış edərək dünyada demokratiya reytinginin tükənməsi, azalması kimi bunu qiymətləndirmirik. Yəni bir prosesin arxa fonu vardır. O arxa fonda təbii ki, Amerika Birleşmiş Ştatları öz qlobal imperializmini qurmaq və burada müxtəlif siyasi dividendlər əldə edərək öz geosiyasi orbitinə dövlətləri çəkmək niyyətini qarşıya qoyub və burada artıq qeyd olunduğu kimi çox milyardlıq büdcələrdən söhbət gedir ki, Rusiya-Ukrayna müharibəsi sonrakı proseslərdə daha çox Amerika Birleşmiş Ştatlarının öz imperativlərinin qurulmasını şərtləndirəcək. Təbii ki, demokratiya sammiti sadəcə olaraq bir keçid dövrünü əhatə edən bir yanaşmadır. Heç də bugün demokratların hakimiyyətdə olması ilə bu sözdə sammit formalaşmayıb. Bu sammitin özünün öz maraqları vardır və artıq növbəti ildir ki, Ermənistan dəvət olunur. Ermənistana gəlincə qeyd edə bilərik ki, ötən verişimizdə də Ermənistanda insan hüquq azadlıqlarını, xüsusilə məhz Paşinyana qarşı bu etiraz aksiyalarında polisin şiddətini biz qeyd eləmişdik. Amma maraqlı bir məqam bundan ibarətdir ki, Ermənistan Rusiya ilə müttəfiqdir. Rusiyanın 102-ci bazası Ermənistandadır. Ermənistan KTMT-nin üzvüdür, Avrasiya İqtisadi Birliyinin üzvüdür. Və məlumdur ki, İran pualarının Rusiyaya getməsində İran texniki, logistik dəstək göstərir. Güclü sanksiyalar altında olan İranla tərəfdaşdır. İran-Ermənistan yaxınlaşmasını biz son 3 ildə ən yüksək həddə çatdığını görürük. Yəni, İrəvan və Tehran şəhərlərinin qardaşlaşması, Qafanda konsulluğun açılması, haqqında söz etdiyiniz Anna Akapyanın məsciddə müxtəlif tədbirlərdə iştirak etməsi və s. amillər vardır ki, biz amma Amerika Birleşmiş Ştatlarının Rusiya-Ukrayna müharibəsi fonunda Ermənistana hər hansısa barmaq sirkələməsini görmürük, hər hansısa praktiki addımların atılmasını müşahidə eləmirik. Bu da qərəzli yanaşmadan xəbər verir. Yəni biz Bakıdan baxanda bu mənzərədə görürük ki, çox mənfi təsirlər doğacaq ikili standartlar vardır və bu da təbii ki, hiddət doxuran bir məqamdır. Yəni demokratiya sammitində demokratiya meyarlarının nədən ibarət olması bizim üçün sual doğurur. Əgər Amerika Birleşmiş Ştatlarının sözü ilə oturub duran müstəqil xarici siyasət yürütməyən, öz hakimiyyətini Amerika Birleşmiş Ştatları ilə görən dövlətlər burada dəvət olunursa, bunu elə açıq desinlər ki, bu Amerika Birleşmiş Ştatlarının vasallarının klubudur. Biz bunu bu cür görək. Amma adını demokratiya qoyaraq, demokratiyadan əsər əlamət olmayan dövlətləri buraya dəvət etməklə ABŞ-ın öz qlobal maraqlarının təminatçısı kimi bu prosesi göstərmək və demokratiya reytinglərinin aşağı düşməsi kimi qələmə vermək də təbii ki, ikrah hissi doğurur. Bəli, əlbəttə ki, demokratiya kimi bir dəyər belə artıq ölkələrin özlərinin bir siyasi maraq... Ucuzlaşıb. Ucuzlaşıb və maraq alətinə çevrilib. Çünki Churchill'in də dediyi kimi siyasətdə yalnız maraqlar var, tezisi artıq demokratiyanın daimi dostlar və daimi düşmənlər yoxdur, bəli. Bəli. Demokratiyanın hansı səviyyədə olmasının qiymətləndirilməsinə belə sirayət edirsə, artıq deyəcək başqa bir söz yoxdur. Məsələ, Amerika ilə də bağlı danışdıqda Amerikanın bu məsələlərə münasibətində, yəni birbaşa olaraq Azərbaycanın haqq səsini belə desə, müdafiə etməməsi, müəyyən məqamlarda Ermənistanın yanında dayanması artıq bu ölkənin demokratiya çərçivəsini nə cür müəyyənləşdirməsinə də bir baxış həyata keçirir. Bu çərçivəni görməzdən gələn qüvvələrdən biri də İrandır. Elə az öncə haqqında siz bəhs etdiniz. Bugün İran xüsusən də müharibədən sonra artıq öz riyakar xislətini açıq şəkildə bəyan etməyə başladı. Öncə biz bunu təlimlər formasında, bəyanatlar formasında əgər şahid olurduqsa, bugün artıq açıq terror şəklində, yəni İranın özünün də bugünə qədər olan tarixi siyasətinə heç də uzaq olmayan bir terror siyasəti. Çünki İran'a əgər biz haqlı olaraq bugün terror dövləti adlandırırıqsa, bugün baş verənlər də bizim üçün gözlənilməz deyildir və açıq-aşkar İran Azərbaycana qarşı bir təhdid dilinə keçib, təhdid ritorikasına keçib və açıq şəkildə ancaq bu qıcığının səbəbini
ortaya koymur ve kenar məqamlarla belə desək, öz ritorikasına haqq kazandırmağa çalışır. Elbette ki, bir müddət öncə Bakıda Azərbaycan Millət Vəkili Fazil Mustafa'ya karşı hayata keçirilən terror aktı yeri gelmişken elə bir müddət öncə terror aktında əli olan şəxslər, bir grup şəxs yaxalanıb və onların elbette ki, daha detallı məlumatları biz vermək istəmirik, amma müəyyən məqamlar var ki, həmin şəxslərin hansı ölkələrə getməsi, gəlməsi kimi məqamlar və digər məqamlar da artıq açıq şəkildə deməyə əsas verir ki, İranla terror aktının birbaşa bağlılığı var. Elə bu barədə artıq rəsmi məlumat da hüquq mühafizə orqanları çərçivəsində səsləndirildi. Əməliyyatlarının nəticəsində səsləndirildi. Bu barədə açıq rəsmi məlumatlar verildi. Və İran bu terror aktının törədilməsində zamanlamalı da, əgər biz baxsaq, işte təsadüfi bir vaxtı seçməmişdi, ertəsi gün deməli, Rusiyada Rusiya və İran Xarici İşlər Nazirlərinin görüşləri keçirilmişdi və ardınca İsraildə Azərbaycan səfirliyi, bəli, səfirliyi açılmışdı. Azərbaycanla İsrail arasında əlaqələr günü-gündən inkişaf eləyir. Bu iki xalq, iki ölkə, iki xalq arasında tarixi ənənələrə, ortaq milli keçmişə dayanan, iki xalqların bir-birinə olan tolerant münasibətinə dayanan bir əlaqələrdir və diplomatik əlaqələr çərçivəsində də Azərbaycan müstəqilliyini əldə etdikdən sonra daha da inkişaf etmişdi. Müxtəlif spektrlərdə biz bu əlaqələrin daha da intensivləşməsini şahid olmuşduq ki, daha açıq nümunəsi bunun hərbi sənaye sahəsində olan inkişafı da əlaqələrin, əlbəttə ki, silah təminatından söhbət gedir. İsrail bugün dünyanın əsas silah tədarükçüsü olan ölkələrdən biridir və bu sayədə bizim yaxın əməkdaşlığımız mövcuddur. Elə ikinci Qarabağ müharibəsi də bu əməkdaşlığın bir göstəricisi oldu. İsrail silah ixracatında birinci yerdəyik. Bəli, birinci yerdə, bəli, əsas ixracatçı ölkələrdən biri elə Azərbaycandır. Və bu əlaqələr, Azərbaycanın İsrail olan əlaqələri heç də hansısa bir ölkəyə qarşı yönəlməyib. Azərbaycan nəinki İran, bütövlükdə xarici ölkələrlə münasibətlərində heç bir zaman öz ərazisindən poligon olaraq istifadə olunmağın, bir plastarma çevrilməsinin heç bir zaman lehinə olmayıb. Bunu Azərbaycan prezidenti rəsmi səviyyədə dəfələrlə bildirib, açıqlayıb bu barədə məlumatları. Amma İran, dediyim kimi, özünün əsl maraqlarını, ki bu maraqları biz müxtəlif verilişlərimizdə də bu haqda danışmışıq ki, həm tarixi səbəblərə yönəlir, Azərbaycan tarixini, Azərbaycanın çox minillik dövlətçilik tarixinə ortaq olma cəhdləri, tarixini təhrif etmə cəhdləri, bugün İran ərazisində tarixi Azərbaycan torpaqlarının olması məsələsi kimi tarixi kontekstdə var. Hətta nizamini özgənikləşdirilir. Bəli, yəni artıq bu cəhdlər bizim üçün heç də təəccüblü deyil və strateji məsələlər var. İran kimi şovinist ideologiyaya sahib olan bir ölkə bölgədə başqa bir alternativ gücün formalaşmasından yana deyil ki, artıq Azərbaycanın Qarabağ timsalında öz ərazi bütövlüyünü təmin etməsi artıq daha güclü bir ölkəyə, nəinki regional, artıq qlobal məkanda sözünü deyə bilən, təşəbbüskar, layihələrin təşəbbüskarı olan bir ölkəyə biz bugün çevrilmişiksə, artıq bizim gücümüzün miqyası deyərdim ki, regional çərçivədən belə çıxmaq üzrədir ki, bu da İranın qəbul etməyəcəyi bir yanaşmadır. Və iqtisadi məsələlər də vardır bugün Azərbaycanın ərazi bütövlüyünü təmin etməsi, Ermənistanla İran sərhədində nəzarət məsələsi, eyni zamanda vaxtilə işğal altında olan ərazilərdən İranın istifadəsi siyasətinin bugün qarşısı alınıb, məhdudlaşdırılıb həmin ərazilərdən qeyri-qanuni istifadə, çünki məlum məsələdir ki, bir boz zon olaraq o bölgələrdən istifadə olunmağa çalışılırdı. Eyni zamanda Ermənistan ərazisindən nüvə başlıqlarının əldə olunması kimi bir tranzit imkanları mövcuduydu. Bugün həmin imkanlar artıq nəzarət postlarının quraşdırılması nəticəsində məhdudlaşdırılmışdı. Yəni, həm tarixi, həm strateji, həm iqtisadi, həm siyasi müxtəlif kontekstlərdə dəyərləndirəcəyimiz maraqlar var ki, bütün bu maraqları bir kənara qoyaraq İran sadəcə olaraq Qarabağda siyonizm axtarışına bugün çıxıb. Yəni, göstərməyə çalışdığı sadəcə... Tapa da bilməyəcək. Tapa da bilməyəcək, əlbəttə ki, çünki dediyim kimi, biz bu bölgədə hansısa ölkəyə qarşı bir siyasət aparmırıq, ərazimizdən istifadəyə yol vermirik. Biz sadəcə olaraq bütün ölkələrdə normal qonşuluq ki, İrana qarşı da biz bu siyasətimizi daim olaraq davam etdirmişik. Bizi bu həddə gətirib çatdıran bugün İrandır və öz ayıbına kör olmadan Azərbaycan mediasında güya İran əleyhinə təhqirli məlumatların verilməsi ilə bağlı bugün Azərbaycan Xarici İşlər Nazirliyinə nota verilir. Halbuki bugün İran televiziyaları əgər izlənilsə, əsl təhqirli yanaşmanın biz İran mediasında olmasını, səhər televiziyası daxil olmaqla
açıq-aşkar nəinki təhqirlər Azərbaycanın birbaşa suverenliyinə, yəni Bakı deyə bir dövlət varmı? Yəni belə bir ifadənin işlənməsi görür nə dərəcədə həm suverenliyə əleyhinə, həm də müstəqilliyimiz əleyhinə. Həm müstəqilliyimiz əleyhinə, həm digər formalarda da bu cür hədyanların, hədyanlar ritorikasından istifadə olunmasının şahidi olur ki, biz sadəcə olaraq o təhqirlərə bir cavab reaksiyası ortaya qoymağımızı bugün İran qəbul etməməyə çalışır. Və eyni zamanda Təbriz konsulluğu önündə aksiyalarında biz ötən həftə şahid olduq bir müddət öncə ki, bu aksiyalarda da İran öz məqsədlərini həyata keçirməyə çalışır. Ən başlıca məqsəd də konsulluğun bağlanmasına çalışılmasıdır. Çünki konsulluğu bir Azərbaycanlı soydaşlarımızla Bakı arasında əlaqə obyekti kimi görür. Və Tehranda səfirlik bağlanandan sonra növbəti addımdır. Növbəti addım kimi onu görür və düşünür ki, Azərbaycan öz belə desək, onların dilinizə maraqlarının təmin olması üçün bir vasitə olaraq istifadə edir. Eyni zamanda bu həm də bu addım, həm də orada yaşayan soydaşlarımızla Azərbaycanı qarşı-qarşıya qoymaq, sanki qarşı tərəfə mesaj vermək ki, burada yaşayan Azərbaycanlılar sizi qəbul etmək istəmir kimi bir yanaşmanı da qarşıya qoymaq niyyəti güdür və İranın keçmiş təcrübəsini biz bugün göz önünə gətirsək, ehtimal etmək olar ki, konsulluğun bağlanması məqsədi ilə biz bundan sonra da bu cür terror aklarının şahidi ola bilərik ki, bu vasitələrlə konsulluğun bağlanması addımına qədər gedib çıxa bilər İran. Hesab edirəm ki, verilişimizi bu məqamda saxlayaq, bitirək. Çünki bu mövzular hələ biz çox müzakirə eləyəcəyik. Azərbaycan-İsrail münasibətlərindən də çox danışacağıq. Və təbii ki, İranda təxribatları belə görünür ki, bitməyəcək. Amma bir maraqlı məqama gedirəmək istəyirəm. İsrail tədqiqatçısının bir məqaləsi var idi. O məqaləni çoxdan yazmışdı. Onda heç vətən müharibəsi də yox idi. İsrail-Azərbaycan münasibətlərini qiymətləndirərkən qeyd eləmişdi ki, bugün Tel-Əviv ilə Bakı arasında olan münasibətlərin yalnız 20-30% açıq mənbələrdədir. Bu çox düşündürücü bir məqamdır. Təbii ki, süni intellekt, səhiyyə, kənd təsərrüfatı, enerji, nəqliyyat və digər sahələri əhatə edən bizim münasibətlərimiz var. İsrailin neftə olan tələbatının 30% Bakı-Tbilisi-Ceyhan hesabına doldurulur. Yəni, bu da çox önəmli bir göstəricidir. Və hərbi texniki əməkdaşlığa dair mələqə ki, ayrı bir proqram həsr eləyə bilərik bu barədə də haroplardan, spikelardan və digər tundur, eləcə də kəşfiyyat, zərbə dronları, hava cümlə müdafiə sistemləri və digər haqqında danışa bilərik. Bizim kritik infrastruktur obyektlərinin qorunmasında İsrailin hava cümlə müdafiə sistemləri, dəmir qübbə və digər hava cümlə müdafiə sistemləri çox effektiv şəkildə özünü göstərir, yüksək dəqiqlik nümayiş etdirdi. Bu çox önəmli bir məqamdır iki tərəfli münasibətlərdə. Və bir məqamı da İranla bağlı deyim, bu bir anons kimi olsun, bu barədə danışacaq. İran Azərbaycana yeni səfir təyin edir və Seyid Abbas Musəvinin fəaliyyəti bitəcək ölkədə və İran tərəfində müxtəlif addımlar, yanaşmalar var idi. Hətta petisiya hazırlamışdılar ki, bu səfirin fəaliyyəti bitsin. Günahlandırırlar ki, Azərbaycan hökuməti ilə daha çox kontaktdadır. Bəli, görüşlər, təmaslar olurdu, amma bu görüşlər iki tərəfli münasibətləri normallaşdırmaq, beynəlxalq hüquqdan irəli gələn çərçivəyə salmaq, mehriban qonşuluq siyasəti çərçivəsini davam etdirmək niyyəti güdürdü. Görünür ki, İranın bu radikal düşüncəli həmən şəxsləri terora start verməklə, eyni zamanda digər bir səfirlə burada öz diplomatik missiyasını davam etdirəcək. Bir anons da deyim ki, daha çox bu səfirin gəlişi ilə Azərbaycan elm təhsil sahəsində olan gənclərimizi daha çox qorumalıdır. Bunu da bir təklif kimi deyim. Bundan sonra da bu verişlərimiz silsiləsində bu barədə daha geniş danışacaq. Belə, vaxtımızın yetdiyi qədər gündəmin təhlilini və proqnozlarımızı, təkliflərimizi sizin diqqətinizə çatdırmağa çalışdıq. Gündəmi hər zaman bizimlə izləməyi unutmayın. Gələn görüşlərə dək.